Komedi Hanadan Paytaht Salat adlı ilk solo konsert. Erşan'da pazar Kazetepe'de efire kaydır Komedi Hana. Gülmeli mezeli sahneleriyle size gülüş verir Komedi Hana. Yepyeni sahneler. Edirir her şeyin en güzelini. Sizlere gülüşür bahşederi biz. Sizin karşınızda Komedi Hana. Efire kayıdır Komedi Hana. Baş sponsorumuz 878 bizim yük daşıma ve evakuasiya xidmətidir. Həm evlərinizin və ofislərinizin daşınması, həm də avtomobilinizin evakuasiya olunması üçün sərfəli qiymətlərlə sizə peşəkar xidmət göstərən ən yaxın dostdur. 878 yığmağınız kifayətdir ki, evakuator xidməti cibinizə uyğun qiymətlərlə anında yanınızda olacaq. Etibarınız hədəfimizdir. Əlaqə nömrəsi 878. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Xüsusi sponsorumuz Alivia Zeytun Yağlarıdır. Azərbaycanımızın ən böyük zeytun bağlarına sahib olan Grand Agro MMC şirkəti Alivia zeytun yağının istehsalçısıdır. Alivia zeytun yağı İtalyan, İspan, Fransız zeytun sortlarından hazırlanır. Dəri, ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Alivia, sağlam həyata başla. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quicks əşyalarıdır. Quicks əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisiyat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quicks-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blenderi və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. Quicks əşyaları, evimin əşyaları. Dünyada ilk dəfə. Təmin etməkdədir. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Axşamınız xeyir olsun Komedi Xanım, bir-birindən dəyərli tamaşaçıları. Öz vaxtında, öz saatında Komedi Xana yenə sizin görüşünüzə gəlib. İlk səhnəciyimizə keçməmişdən öncə qısa bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki, dekabrın 27-si, 28-i, 29-u Heydər Əliyev sarayında bizim möhtəşəm solo konsertimiz olacaq. Bilet tapa bilmirəm deyən dostlarımıza nəzərinə onu çatdırım ki, biletlərimiz şəhərimizin bütün kassalarında və itiket.az saytında əldə edə bilərsiniz. Biletlərinizi indi alın ki, dekabrda bizə zəng vurmayın ki, bilet tapa bilmirəm. Gəlin doyunca ürəkdən gülün dostlar. Bizim arvat yata. Yata. Onun sorğu-sualı, onun ki, hardasan gecənin bu vaxtı. Adamı elə sorğu-sualı tutur, elə bir arvat da ölü, feberdir. Feber. Gecə saat 3-dür.
Sən hardasan bu vaxta kimi? Və sən hardasan? Ha, yox, mən şey demədim. Evlə, hardasan bu vaxta kimi? Mən demədim. Ha, bət, gör hardasan, mən sana dedim, axıda, ama dostumun qaynənəsi. Heç nədən arvat nə tərk edər, nə tərk edər? İldırım, düş arvatın başına. İldırıma bax. Heç nə, onun qaynənəsini, dostumun qaynənəsini bastırırdıq da ona görə gecə saat 3 deyəcəm. Hey, Səvər, gecə saat 3 deyə siz bu arvadı hansı dərinlikdə bastırırdınız? Nə yer qazırdınız? Yoxsa neft axtarırdınız? Nə ayırırdınız ayır, Səvər? Ha, rayondan gəlirdi, də rayondan gəldi, yolda uzaq zat, orada da qar yağdı, mən də qara ilişdim. Nə bilmirsən, mən də ilişan adam, ilişdim qara. Elsəvər, sən qara ilişməmsən, sən əməlli başda kiməsə ilişmisən. Elsəvər, mən uşaq deyiləm, Elsəvər. Sənin həyatında kimsə var, Elsəvər. Gözümün içsə, bax, mənə düzünü danış. Elsəvər, sən o adamsan ki, gecə ən gec saat 9-u yarısı evdə olardın, hə? Amma düz bir ildi ki, sən 2-3-də evə gəlirsən. Evə ən tez gəldiyin neçədir? 3-ün yarısı. Mən sənə əvvəllər yalvarırdım ki, Elsəvər, gəl başının tükü tökülüb, başına tük əkdirək. Mənə deyirdin ki, məni bəyənən belə bəyənib. Amma indi başına... Azəsa! Protez qoyur. Azəsa! Protez qoyursan, Elsəvər, kimə belə bəyəndirirsən özü, ay Elsəvər? Rahat ol, mən sən həyat yoldaşınam, mən sənin qadınınam, rahat ol. Ne, mən çıxış edin. Ha, çıxış buyur. Mən sən də gecə işdə gəlir. Mən altına da gəlir. Mən bir fərq yoxdur, mən altına da gəlir. Mən işdən sonra maşının belinə taksi qoyur, taksavatlıq edirəm. Ki, biz bazar günləri zavtırıq eləyə bilək. Sən şub ala biləsən. Yaydan Antalya'ya gelebilir. Problemdir. Ben altıda gelerim. Ha, görün indir atay dedi tostan. Elsəvər. Problem yok. Senin ben altı altarbın uzunluğu dizive çatır diye. İndi keçmişsən Britanya'ya. Seni kim? Elsəvər, səni kim belə yığıb yığışdırıb, Elsəvər keçmişsən? Ha, Pritar maraqlı olan Pritar gelir. Heç dəxli var, heç dəxli var. Mənə bax, Elsəvər. Yatacaq, yatacaq. Mən də verəm gəlmə vaxtına. Bura gəl, bura gəl. Mən yoruldum, yoruldum. Bu söz-söhbətlər mənim deyil. Estran, gələk yataq. Rahat ol da, əgər həyatımda kimsə varsa, açıq şəkildə mənə dinən ki, həyatımda başqası var. De, Elsəvər, çənəm qaçır, de. Bir gün burada. Sən canım, mən xatıya salma. Mən öz işimi aparıram, dəymə mənə. Ay Elsəvər, ay canım gözüm, apar da o işi apar, gəl bir yerdə aparaq da o işi. Sən özün bilirsən ki, belə şeyin isti 40 günə açılır da. Rahat şəkildə. 40 günə sənə məndə çəkib 60-70 günə. Bəsə, dayanı. Gedir, hə, demə Elsəvər. Arvadın 40-ın deyirəm, arvadın 40-ın deyirəm, burun 40-ın deyirəm. Arvadın 40-ın deyirəm, ay Elsəvər, mən səni düşünürəm də, mən sən həyat yoldaşınam. Məndən açıq səmim ol, əgər həyatında kimsə varsa, denən ki, var. Git, götür, gəl evə. Ayır cınaz! Özür! Ayır uçaz! Bətər dedin, bətər dedin! Mən səhə düşünürəm də, cimbi düşünürəm. Mən sənə xo, həyat yoldaşınam, biz bir yolun yolçusu yox. Mən də səhə deyirəm ki, rahat ol, getir, götür, gətir evə. Ayır cınaz! Ayır cınaz, sən zayıydın, sən zayıydın. Bundan getir ora. Elsəvər. Sən zayıydın, sən zayıydın. Elsəvər. Elsəvər, mən sənin yaxşılığın üçün deyirəm də. Bax, kirayə xərclədiyim pulu, gətir qızı da qoy evə, elə xərcləyə bazarlığa. Burası da 700 gedirik. 700 gedir, ə, Elsəvər. Özdə, inə, özdə tanışdıqla, nə azadiyyə? Tanışdıqla, nə, Elsəvər? Uzun müddətdi. Uzun müddətdi, ə, Elsəvər. Xoşun gəlmədi sənə, bir dəqiqə, Yox, mən darıxıram, evdə birə dinamika olardı, birləşərik bir yerdə, sənə xidmət eləyərik, yığışda çöllərdən yığış, yəni çöllərdən yığış deyirəm, Elsəvər. Çöllərdən yığış deyirəm, sən inandırım, otur, danışa, mən sən həyat yoldaşınam, Elsəvər. İnandırım sənə, ay can. Öz də o biraz uzaqdadır, yuxulu-yuxulu gedirəm, yuxulu-yuxulu gəlir. Sən mən nə zülüm çəkirəm, blokda da yuxulu-yuxulu mesajı qurub, onu sil, bunu sil.
İnanırsan, mən cüyü saat 4'da diş atılıram ki, hansısa mesajı bəlkə pozmamışam. Demek ki, mesajları silirmişsən de, hə? Ata canı ya, ya, ya! Rahat ol, get, sən köhnə kişilərdənsən, sən mən tam tutun. Sən köhnə kişilərdənsən, mən sənə belə bəyənmişəm, mən səni belə sevmişəm. Sənin sözün sözdür, götür, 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 elə, yumruğu qoy. Bəyənmişəm səni belə, mən sənin tərəfindəyim. Nə istəsən elə, gətir, rahat olun, nə belə rahat olun. Sən... Taxtı da verəmək sizə, otağı verəm sizə. Üzüm gülür, içim ağlayır, he? Tam... Söv, getdik. Bu evin kişisi var. Var. O kişi kimdir? Bana sadəyim. Kimdir o kişi? Baş söhbət asırdı. Ay can. Mən sadəyim. Hə. Mən sadəyim. De. Sən bilirsən ki, mən səni sevib almışam. Canımsan. Sevib almışam. Evlənəndən sonra sən özün görün ki, mən sənə necə bağlı olmuşam. Açıq danışırıq da. Açıq danışın, dostum ol, dostum ol, həyat yoldaşım. Hə, mən necə sənə bağlanmışam. Hə. Poz bu iş elə gətirdi ki, yaxşı gətirdi, bildin? Hə. Onu vurdu bundan götür, bunu vurdu ondan götür. Şişdi. Sən pul gəlinde adam macəra axtarır. Adam maraqlı nəsə axtarır. Adamı həyat sıxır. Sən ağrımayan başını ağrıtmaq istəyirsən. Bunlar hamısı pulun gələn içindəndir. Mən məsələn ayda qazanım 1200. Mən nə işim var oralarda? Ağrıtdın mı başını elsə var? Açıqlayıram. Açıqlayıram. Rahat ol, de. Tök içini. Bir dənə macəradır, nə macəra? Axşamınız xeyir olsun. Axşamı xeyir, axşamı xeyir. Əhməbə, qaynar əfə deyirlər, gecə vaxtı ilan yatır, nə cəm yatmamışsınız? Kürəkən, səni tümda görüblər. Birinci mərtəbə, ikinci mərtəbə, birinci mərtəbə, ikinci mərtəbə. Töşüyə, töşüyə qalmışsan mərtəbələr arasında. İndi mənə de görüm, kimdir səni belə təngi nəfəs eləyən? Bir dəqiqədə, Neynirsən, açıb danışırdı məcərasını, pişim-pişimə tutdu. Deyir, deyir, ucunu qoymuşdu. Yo, canımsın, mən tuma nə gedərəm, mən orada obyektlər verildi, bildiyim, obyektlər verildi, mən obyekt götürüb işlətmək istəyir. Və sənə bıqa, getdi yataq, getdi yataq, sənə alın sonuna. Dəyəndir, acan, mama gəlib, mama gəlib, elsə ver. Mən nə deyirəm ki, mənim də dediyim odur ki, ev və yığışasına bal, otur. Otur, gör mama sənə nə deyir. Nə deyir? Kürəkən, sən də mənim balam. Hə. Bax. Odur, odur, bu odur. Gör nə deyir. Bu başqadır. Masajlı kreslodur. Hələsə, hə. Kürəkən, böyüyün sözünə baxmayan, böyrə-böyrə qalar, elədir. Bu gün hala daş verin, nə demək? Bax, bir var sən bir evə bazarlıq eləyəsən. Öpürəm səni. Bir var iki evə bazarlıq eləyəsən. Öpdüm sən üçə. Rasxoddur da. Rasxod, çatdıram, rəmi. Çatdıram, rəmi. Çatdıra bilmir, mama. Dən, mama çatdıra bilmir. Əsəyən, be yazıqdır da. Bunun canı candır. Və bu pulu xəzəl də ölə yerdən yığmır ki, bu konfet kağızı ilə almır ki. Çox dolğun danışırsan, çox dolğun danışırsan. Sən deyib, şübhəli danışırdın, sən mənim ürəyəmə yaptın. O gələk deyir, o kimdir, o gələk. Anam nə deyir odur, mən qərət eləyirəm. Ay, sal, qoyaram ağzının üstündən. Qoy. Ət alırsan, yağ alırsan, gəlir iki evdə qazan pişir. Ha, bir bazarıq ora, bir bazarıq ora. Candır, bu adamdır ölə. Can, yazıqsan ya. İndi sən təsəvvürlə o əti alasan, gətirəsən, bir qazanda pişə, o da bir qarın yiyə. Pulun da qala cibində, nətər deyirəm. Çox xoşuma gəlsən, çox xoşuna gəlsən. Özə sənə deyim ki, ət alıram, bu gün o əti soğuz moğuz edir, alalım bir doymuq yerdə. O, bir ət alırsan, bir kartofla soğuzlarını qızardırır, ət yoxa çıxır. Sən bunu ki, daha yaxşı, bu daha dolğun, bu bir şeydir. Bu belə şey, ekonomda bu çox yaxşıdır. O bir başqadır, bir başqadır. O bir başqadır, ekonomda bir yaxşıdır. İndi deyirəm ki, sənin də canın candı da yazıqsan. Nə deyir səni? Yığış da deyirəm ki, yox deyil, yox da qızım, dayanda, böyük danışanda kiçik susar. Dayan da, bu deyil, nə deyil? Mən sustum, sustum mən. Sus. Mən deyirəm ki, o kimdirsə, get, götür, gətir evimizə. Biz də dincələk, sən də dincəl. Dincələk, dincələk. Rahatlaşaq. Sən nə tərdir? Qol vurmuşam, sevinəndirəm. Sən... Elə bir ki, hakim vardan baxır, tam
Yine götürün yatırın bura. Deyirəm ki, git, götür, getir. Sen de rahatlaş bize, ne ter dedim. Yaxşı dedim. Ay Elsəvər. Rahat olayım. Rahat ol. Benim anam özüm iki arvadlı evin gəlini olur. Təcrübəm var. Eli. Mən atam iki de arvadı olur. Bilir. Hə. İkinci arvat. Vay sən. Deməli, birinci sən ikincisən. Mən ikinciyəm. Baxan kimi bilinir ailə dağdansa. O sürat var, o sürat var. Yəni onu demək istəyirəm ki, ona görə mən belə şeylərə pis baxmıram ha. Baxmır, baxmır. Bax, mən sabır, mən də baxmayacağım. Deyirəm ki, mən orada burada oturanda həmişə deyirdim ki, mənim kişimdən bir dənədir. Xalxın kişiləri bir arvadı saxlaya bilmir, mənim kişim iki arvad saxlayır. Özdə bax, mən ondan padru qaydım, o qadından da. Elə gözəl yola gedirdi. Eli, Eli, baba. Bu ölsün. Gəl onu gətir. Mənə şərait yarat, sənin ərvi vurub keçərəm. Nə dəyirsən, asa? Oyun çıxardı, axıb yayma. Bazı salam mələyküm. 878 yük daşıma və evokasiya xidməti qulluğunuzdadır. Peşəkar komandamızdan gəlirik, 5 dərəcə paket edirik, tam təhlükəsiz, aparıb çatdırıb, təhvil veririk özünüzə. Mənə bax, bacı, maşınla yolda qalsam, cəmin bura gələk maşını da aparaq da. Bizim qiymətlər sizin cibinizə uyğundur. Bilirəm də, bilirəm. Elə ona görə sizə müraciət eləmiş. Burda, amına bax, bizonsuz futbola baxırsan. Soyuqda bizon olar. Bizon 4 fəslinin 4-ündə olar. Bəh, bu ləf daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Boğazım quridi. Bilin də özüm. Bəh. Biz ondan içdim, əhvalım düzəldi. Gedin! Qaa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 
necə təmirdən çıxıb? Burada fəaliyyət göstərmək istəyən biznes tərəfdaşları üçün rəqabətə davamlı mühit, yüksək səviyyəli xidmət mövcuddur. Mərkəzi Univermağda siz zövqli qızıl və zinət əşyaları, elektrotexnik avadanlıqları, parçalar və s. axtardığınız hər şeyi əldə edə bilərsiniz. Ünvan isə çox sadədir. Bakının tam mərkəzində. Telefon nömrələri 012-497-0294 050-754-0003 Axşamınız xeyir olsun, Komediya xanım, bir-birindən dəyərli tamaşaçıları. Bilirsiniz ki, dekabrın 27-si, 28-i, 29-u Heydər Əliyev Sarayında bizim möhtəşəm solo konsertimiz olacaq. Bilet tapa bilmirəm deyən dostlarımıza nəzərə onu çatdırım ki, biletlərimiz şəhərimizin bütün kassalarında və itiket.az saytında əldə edə bilərsiniz. Biletlərinizi indi alın ki, dekabrda bizə zəng vurmayın ki, bilet tapa bilmirəm. Gəlin doyunca ürəkdən gülün dostlar. O söz var, deyir, oğlanlar var, şərait yox. Oğlan burada, şərait o şərait. Bax, qaynana, sağ bu şəraiti yaradı. Hə. İndi açdı görün mənə kimdir? Oturaq, oturaq. Kimdir o? Kimdir? Bacı olacaq. Vay, Behru. Padruqa olacaq. Ağzı nədir padruqa olmasın? Ağzım nədir? Mamam dedi, sağ olacaq. Hə, sus bir dəqiqə, dayan görüm, hədi görüm. Kimdir? İnan. İnan, elədi ki, elədi ki. Bax, məsələsin. Öz də onun yanında olanda, vaxt uçuruyor. Canı uçur. Hə, de ki, uzatma, vaxt yox, vaxt, səbrim çatmır. Nəsə, altıda işdən çıxırıq, da düzdür. Altıda işdən, yedidə orada olur, altıda işdən, yedidə orada. Quzu kəsərəm bana, hə. Saat iki nətər olur, özüm bilmirəm. Bir də görəm ki, iki ya, arvat deyək, haradasan, azda, tez şükür amaçına. Mən sən görəndə o məni ignor edirsən, o deyirsən, hə? Ağzı yaxşı elir, yaxşı elir. Əcəb elir, kişi deyəməlidir. Hə, sələsin, kəs səsimi. Kişi sözü bir ola. Ay Allah, yaraşıqlı kürəkənim, kimdir o, demə, de. Gözündə qan görürəm. Gözündə qan görürəm. Ay, toba, ay, toba. Toba dedim, hə. Bax, mən sənin yerə sevinməyim. Kim sevinsin? Açıqlayırıq. Kürəkən. Açıqlayırıq. Açıqlayırıq. Haa, kürəkən! Sən! Haa! Sən buruf yolluyur, bura gəlirsən. Haa! Arı buruf səni. Haa! Tutmuşam, səni, tutmuşam. Haa, tutmuşam. Haa! Bu nə də, içdim meybəl tükanlarında yataq otağına baxırsan, haa? Mənə deyirsən ki, taxtımın ortası çöküb. Ay qayata, ged onu düzəl.
özün kimə aparırsan o mebel, ha? O yataq otağın kimə aparırsan? Güzel, güzel, yatışır, yatışır. Ya, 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 yatışır, yatışır. Ay, papa, aşım dilərdikdən kimə gedir yataq otağı imkan verdən? Papa, pişim, pişim. Yersizsən, ömür billah yersiz olmursan, yenə də yersiz gəldin. Pişim pişimə salmışdıq, adını deyirdi kimlərdəndir. İmkan yavaş yavaş da malalıya malalıya. Yatşaq, yatşaq da yatşaq. Yox, yox, mən bura nəyə gəlmişəm? Niyə gəlib? Mən nəyə gəlmişəm? Mən gördüm ki, bir dənə əfilan girdi kürəkəmin evinə. Bu, bax. Özə bu gürzədir. Olmaz. O zıngırovludur. Bu gürzədir. Onu məndən soruşur, mən elə zəhərliyib o illərlə. Gəldim kürəkənimi qoruyayım. Kürəkən. Gəl. Səni qoruyayım. Kürəkən görür, baş tacıdır, baş tacıdır. Kürəkənə eləyək. Həmişə demişəm. Eysən, Marva. Mənim üçün kürəkən barəsində bir dənə qanun var. Hə. Kişi gəzər. Bəli. Və vaxtı tarix boyu kişilə gəzib. Qalub gəzə-gəzə Amerikanı kəşf eləmədi. Gəzib də. Bəşə, məndə nəsə kəşf eləyəm? Bəli. Mənə bir dənə qanun nədir? Mənə söz verir ki, kürəkən. Mən bilim ki, mənim kürəkənim iki dənə ailəyə baxa bilir. Mən! Mən! Lan məsəl üçün? Yox. Yəni ki, heç kimi küstürmədən, bax, buna da baxırsan, ona da baxırsan... Tərəzi. Rahat. Tərəzi. Tərəzi də parmaq eləyən nə deyirsən? Məncə də baxar. Pul bir mənim kürəkənimdə, bir də ingilisdə. Niyə baxmır? Rahat istəsə, dirəşsə var ha, üçünə də baxar. Mən şərəyə caradım. Mənə var ki, üçün. Üçü var. Deyəndə... Qəfət nanaşmadı. Mən arvad, qızı, mənə bax. Qəfət nanaşmır. Üçü olsa nə xoş sənə. Nə xoş mənə, bacılarım artır. Mənə söz ver. Eşsənə qızım. Baxmaram. Mənə söz ver ki, baxa bilirsən. Səni eşsən, ata deyib üstümə gəlmə, səni silərəm. Kürəkən eşsən. Mən qələt eləyərəm. Qələt eləyərəm. Başım daşdan daşa deyərəm. Bilirsən, kürəkən, mən səni yaraşdırmıram. Yaraşdırmıram. Mənə də deyirlər çöldə barədə ki, kürəkənimi gördük. Əşraf adamlara baxıyor. Mağazında kim nəsə gəzir? Bayan, sənə baxasın. Deyirlər, hə, papa? Bizi gördü, maşında əyildi. Azəcəb eləyir. Hə, mən kürəkənimi onu yaraşdırmıram. Mənim kürəkənim necə olmalıdır? Bax, bu evi satırsan. Sattım. Satırsan. Alırsan 4 otaqlı ev. Otağın birində bir ailə, obisində obis ailə. Eşitsən? Hə! Mən də gedim o danışanların ağzından vurum ki, siz qorxa-qorxa yaşayırsınız. Amma mənim kürəkənim qurd ürəyiyib. Bəli. İki dənə əcdaha ilə yaşayır. Bəli. Bax, belə olmadı mənim kürəkənim. Özdə ki, bax. Evdir də, hər evdə söz-söhbət olur. Üzdümü, bacı-bacı ilə dalaşır. Bir çıx, oyalə məni, hazıram həmə. Dilimin ucunda, ləq-ləq-ləq deyirəm. Bax, bir də görərsən də, onlar da indi bu başın daşdan daşa döyər, bir qələt eləyər, ona bir söz deyər. Çox qələt eləyər, çox. Birinci mənə zəyim vurursan ki, qızın çaşır. Gəlləm, bunu 30 liram yerində, onu tuturam. Bizim ailədə ananın sözü qanundur. Elçəmən rahat ol. Bəli. Yəni, kürəkən, qabağdan... Tam pişmişəm, abi. Belə çövür mənə, sala. Qabağdan bax, bayram gəlir. Mən sənə qaynatan kimi deyirəm ki, bir evdə bir dənə yol kəbəzənər. Bəli. İkinci yolka ehtiyac yox. İki dənə qarqız olsa da olar, hə? Bəli, bir şaxta babaya ikisini quruş qalır. Şaxta baba bir dənə olmalıdır. İkisini quruş qalır, sərhət qoymayan, onu mağabı. Kimdə o sərhət qoyan? Məsəl üçün. Özür üçün. Çaşdı, çaşdı, papası çaşdı, papası. Papası çaşdı, keçdi. Bir sən nətərdir? Bana qıs-qıs-qıs eləyirsiniz. Bilmirəm, gələndə ət verəsiz təpik vurasınız. Sən bir dənə bu sifətlərə bax ki, bir də təpik vuran sifət var. Açıqlayıram. Dəmişir, rahat ol. Ailəni, biz sən ailəni. Hə, biz də bilək də. Asakalıq mənirəm. O, mən şüəm qabağa, gelirəm onu götürüb gələməyəm. Ay, sağ ol. Bana niyə gümanımız... Mən də deyirəm də. İndidən zəngiri viş-vişin yıxsın, götür-gətir. Gümanımız əlli yerə geçməsin. Qal, mənim pullarım falçaya gedir, hər gün falçaya. Kimdən gəzir, adı nədir? Gəzir nədir? Gəzir nədir? Bu, ağzı bəhirlər. Gətirsin qızımla bacı kimi bir evdə meyirbancasına atamazsın. Mama, otağı da verəm, ispanimi verəm, ona rahat olsun. Ən böyük otaq onun da, yaxşı. Onun balaca da yaşayır. Arvan, o kampanya mənə də var. Başa düşdüm, başa düşdüm. Fısıltını görmədin, hə? Arvan. Deyirəm. Açıqlayıram da, bura kimi gəlim ki, gecə saat 4-dür. Uzatım, ürəyim çəkildi. Bir dənə yuxusuz baymışlara bax. Şəkli var, şəkli var. Dəyən. Sə
sen... Mən kürəkənimin zövqünə bələdəm. İndi o bir gözəldir, bir gözəldir. Baxacağım, deyəcəm. Uşaq dərsdən qasanda, müəllim zəngəyir valideynə deyir. Sən də evə gələndə ata adama deyir, keş vurmayacağım. Bax, bu deyir, keş vurmayacağım da yəmi mən. Bilmem deyir. Nə də olsam, nə də olsam, kişiyəm. Sən məktəbli deyilsən, sən bizim koskocaman kürəkənimizsən. Kimdi o? Eli! Dəlisos, dur! Plakirovkadan çıxırıq. Bana bak, bana bak. Girdi ki, WhatsApp obisinə. Girdi, burada görsən, burada kalkulyator var. Aslında bu kalkulyatordur. Girdi, elə görsən ki, kalkulyator. Hamısını açmaya söylürler bizi sonra. Yani, mənə təhdidə kimi gəlib, siz bir də bizim zibirləri açın. Gəlsəm bu kalkulyatoru. Bu kalkulyatordur. Ben kalkulyatoru vurdum ama girdim. Sen ne kadar bilirsin? Ben iş kurmuşam. Bak, uzatma. Arvadın sası ne? Bak, arvadın sasına bak. Ben onun da sasını evlenmişim. Şimdi sas da falan da deyim ki, mesela ben... Az dayan! Mesela ben ona demişim ki, sana zeng gelende, benden zeng geldi. Sıra gözü dedim, hacan. Götürdüm dedim, buyurun sigorta şirketinden işitirik sizi. Bildiğin, ben onu neler kurmuşum. Demişim ki, mesela smiley katacağım da beraber. Bu smalik atanda ya bir dikem ben. Ay sen bunun kitabı niye yazmışsın? Bakma, bakma. Ay o kitap tirajdan satlar ha tirajdan. Ay gözle de koy. Her arvadın kitabında o kitaptan bir. Rahattır Eli, Eli. Görüm yarım yasan koy göstersin de dayan da. Eli, bir birinci arvadın bak. Görün benim bacım kimdi elə. Görün bir oxşuyuruq mu? Az dayan ürəyim çək. Budur. Sen daha ne terdi? Niye manafağa evi gösteresin? Mesela manafa bak. Böyle şeyden uzakta ki şekil yok diye. Ha kardeşim adı lan atın lan sen şekil. Yok yok. Sen şeyle de galeriye yok kalkülatora gir. Ha neyse. Ha bomba kimi. Budur da demeli ha. Budur. Abi bak. Buna değişmişsen benim kızımı kürekem. Olmadı ki. Bakalım ben de bak. Ama coşum. Bak. Coş. Yeter sen can. Bu şey coş. Şunu sen can. Tam başka bir şeydi ya. Şuna şu. Bunun yaşı halası olan. Bilmiyorum ben. Onun o kadar getirse vakt tapan biri. Yeter sen can. Arman! He! Oradan baltanı getir. Getir. Şişleri getir. Sen de get mangalı yala, mangalı. Yala, yala şakka şakka. Ne oldu? Yaxşı kebap olacak kebap. Neyse kebap, sen seriyelde indi, akşamın eti de olmayacak. Sen narahat olma, et ne kadar lazım, özde jırnısın lan. Et burada. Bir dakika sözü. Benim saflığımdan istifadə edin. Sen saf. Benim paçlığımdan istifadə edin. Sen. Saflığından istifadə elədi, indi də budundan istifadə edəcək. Haqqın acı! Haqqın acı! Xüsusi sponsorumuz Çiko tumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Bazı mənə şirniyyət lazımdır. Nə məsləhət görə bilərsiniz? Buyurun dadına baxın, Darinka məhsulları. Yüksək keyfiyyətli xammaldan və İtalyan texnologiyası hazırlanan şirniyyət məhsullarıdır. Ruletlər, kekslər, şokoladlar, vaflilər və ən əsası tərkibində süd olan peçenilər sizin süfrənizin bəzəyi olacaq. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır.
Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən Şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatco Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz Şassi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Axşamınız xeyir olsun, Kamecə xanım, bir-birindən dəyərli tamaşaçıları. Bilirsiniz ki, dekabrın 27-si, 28-i, 29-u Heydər Əliyev sarayında bizim möhtəşəm solo konsertimiz olacaq. Bilet tapa bilmirəm deyən dostlarımıza nəzərə onu çatdırım ki, biletlərimiz şəhərimizin bütün kassalarında və itiket.az saytında əldə edə bilərsiniz. Biletlərinizi indi alın ki, dekabrda bizə zəng vurmayın ki, bilet tapa bilmirəm. Gəlin doyunca ürəkdən gülün dostlar. Salam, axşamınız xeyir olsun. Mən Laləzar Atəşgah. Hər birinizi adama təsir edir talk show-sunda. Xoş gördük. Evdə davadalaş eləməyin. Onsuz da qonşular sizi eşidir. Elə gəlin bizim studiyamıza, buradan sizi hamı eşitsin. Səni evdə kişi yerinə qoyan yoxdur. Elə isə gəlin bura, burada biz sizə bir yer tapıb qoyarıq. Əgər hansısa bir insanın hərəkəti sizə təsir edirsə, onda sizi adama təsir edir talk show-sunda gözləyirik. İndi sizin icazənizlə ekspertlərimizi studiyamıza dəvət etmək istəyirəm. İlk ekspertimiz Qəribə Müşkülovam. Xoş gəlmişsiniz. Və növbəti ekspertimiz Xanlar Höcətov. Buyursun. Buyurun, buyurun. Xoş gəlmişsiniz. Xoş gördük. Lalaca xanım, xoş gördük sizi. Mən istəyərdim verişə belə başlayaq. Deyir, qaranquş gəldi, sərçə moddan düşdü. Xanlar müəllim, bu nə deməkdir? Bu deməkdir ki, mənim yerim əvvəl oradaydı, amma indi o oturub orada. Qəribə xanım, Qəribə xanım, ümid edirəm ki, siz bu söz altında qalmayacaqsınız. Yekə kişisən, hə? Burada sənin adın yazılıb, göstər mənə görüm, burada sənin adın yazılıb. Bir dəqiqə, özünüzə hörmət edin. Bura verilişdir, başa düşdünüz. Mən demədim, mənim adım yazılıb ora, mənim adım yazılmıyor bura. Amma ki, stolun qəlbinə baxanda bilinir o kimin yeridir. Ayıbdır, ayıbdır. Xanlar bəy, sizdən bir cavab gözləyirik. Sizə ayıbdır. Sizə ayıbdır ki, elə, mən öz yerimi bilən adamam, amma siz öz yerinizi bilən adam deyilsiniz, sizə deyim. Yerinizi bilsəydiniz, bütün günü 50-dən verişdə olmazdınız. Çağırırlar, gəlirəm. Özdə hər verilişdən də məni qovunlar. Mən özüm hansı veriliş istəyirəm, çıxıram hansı verilişdən istəyirəm, gedirəm. Ayıb, yekə kişisən, oturmuşsan burada qadından söz güləşdirirsən. Ayıb olsun. Ayıb olsun. Neynəcək, vuratsan məni. Vuratsan, gəl vur. Bu nə danışıqdır qadından danışırsınız? Əxlaqsız deyə bu. Əxlaqsız, utanmaz. Ayıb olsun. Ayıb olsun. Xayş edirəm, xayş edirəm. Xanlar bəy, xayş edirəm. Bu nədir, bu nədir? Samabarın altını məftinlə özün qurtarırsan, qızışırsan. Söyləcəm, xanlar məllim. Xayiş edirəm, ayıbdır, ayıbdır. Siz burada mənə hörmətsizliyə eləyirsiniz. Ayıbdır, efirdir bu. Bizi izləyirlər, bu nədir? Xayiş edirəm, sakitləşin. Əziz tamaşaçılar, sizin evinizdə axsaqqala ağ bir şeyə ehtiyac var. Buyurub, gəlin bizim studiyamıza, bizim ekspertlər sizə axsaqqallıq eləyəcəklər. İndi isə studiyamıza iki qardaşları dəvət etmək istəyirəm. Biz görmüşük ki, qardaş qardaşla dağı dağ üstünə qoyar, amma bu qardaşlar bir-birinə dağ qoyurlar. İndi bir-birinə dağ qoyan qardaşları studiyamıza dəvət edirəm. Buyursunlar, Cabir və Sabir qardaşları. Yekə kişisən, ayıbdır, ayıbdır, özünü apara bilmirsən.
Dedim görüşüm de. Buyurun, nedir sizin probleminiz? Siz iki kardeş neyi bölə bilmirsiniz? Lalazar xanım, çok xahiş edirəm. Bizi iki kardeş deyip bu yaşa çağırmayın. Benim daha bu hatta kardeşim yoktu. Kardeş kardeşe vurar mı? Buna bak. Lan geledi. Lalazar xanım, xahiş edirəm ona deyin ki, kardeş sözün diline getirmesin. O ki dünya malına göre, dünya malına göre kardeşin getirip bu efre çıxartı. Onun kardeşten danışma ihtiyarı yok. Taksısın ya malına danışsan. Hazır benim malım idi. Ben benimle ne aldın oğlum sen? He? He kardeş. Ne aldın oğlum ben benimle sen? Kardeş kardeş arasında ne pahalılık olur mı? Ne pahalı ben pahalı mı? Hamza sen sen misin? Ne pahalı mı? Ne pahalı sen misin? Ne pahalı mı? Hamza sen sen misin? Bağırma. Kendi bu verişe. Bir dakika, bir dakika. Sakitleşin, xahiş edirəm. Sakitleşin. Siz hiç böyle demediniz. Sizin probleminiz nedir? Bu mal üstündədir mi, ev, maşın, nədir bu, torpaq, nə üstündədir probleminiz? Yox, Elalaca xanım, bizim problemimiz şalvar üstündədir. Nə şalvar? Elə bir şu oyunlarım, mən, toya çağırdılar bizi. Mən elə bir tez durdum, qəşət çimdim, elədim yerim məlum. Bunun şalvarını giyindim. Hə, nəsə, getdim toya, elə bir toyda oturmuşdum, bir də gördüm bu da, ha, gəlib. Arsa arsa gəlib, xalata bürünüb, gəlib durub yandı. Ki, mənim şalvarımı ver. İnan Lalazar, inan Lalazar xanım, yer yarasa yerə girərdim utandığımdan. Aa, toyda yəni dalaşdınız, ki qardaş toyda dalaşdı. Ha, yox, ona qədər utanmadım, mən şalvarı çıxartdım, verdim ona. Qaldım belə nağarım, nağarım, bu bəyin batsın şubasından bir tər büründüm, elə çıxdım mən nağarım. Bax, belə qardaşdı bu, belə qardaşdı bu. Lalazar xanım, icazə versəniz, mən də bunu açıma verərdim. Buyurun, buyurun, siz dinləyirik. O toya mənə çağırmışdılar. Hı-hı. Mən də getməliydim o toya. Səhər-səhər durmuşam, hazırlaşam, çimdim elədim. Burada axtardım ki, şalvarım yoxdur. Mənlə qabaq şalvarımı geyinir. Hə, mən də getməliyəm, nə var, nə eləməliyəm, nətər eləməliyəm, mən də getməliyəm axt toya. Bəli, ona görə də məcbur elə elədim. Hə, qardaş, qardaş, şalvarım. Verişə gəlmişik, Lalazar xanım. Bura bax, verişə gəlmişik, mənim şalvarımı geyinib gəlirəm. Mən də məcbur qalıb, baldızımı şalvarımı geyinib gəlirəm. Ağrım elə onun rəyin olsun. Baş açmadım. Yəni iki qardaş bir-biri ilə şalvar üstündə dalaşırlar. Görün də indi, görün. Ayıb olsun. Yekə kişisən. Utanmırsan. Gəlib oturmursan verilişdə ağlayıb sıtqıyırsan. Əynivə bir şalvar alıb giyinə bilmirsən. Ay, sağ ol, Lalazar xanım. Mən deyirsən. Sənə deyirəm, kim var başqa burada başqası? Lalazar xanım. Bəli. Qardaş qardaşın şalvarını geyinər də. Qardaş qardaşın şalvarını giyinəndə bu bir qardaş şalvarsız qalır axı. Mən nə vaxta qədər baldızımın muncuqlu şalvarını giyməliyəm. Ayt olmasın, Qarbaq hanım, daha pərdə açılıb deyək danışıram. Muncuq gəlir həmişə elə bir yerə düşür. Gülməli deyim, vəziyyətimiz gülməli. Bu... Muncuq gəlir elə bir yerə düşür ki, çox qəribə bir qaşıntı olur. Bak, elə bir dərdim var, Qarbaq hanım. Bu ayıbdır, bu ayıbdır can. Lalazar xanım, üzr istəyirəm. Bəli. Mən bir bu mövzuya müdaxilə eləmək istəyirəm. Bu qardaşlar gəlib şalvara görə, düzdür? Bəli. Yəni, heyf olsun bizim vaxtlarımızdan. Yəni, o vaxtı tam başqa üzrə idi. O vaxtı şalvarı birinci böyük qardaş alardı, istifadə eləyərdi, sonra balaca qardaş geyinərdi. Sağ ol. Köynəyi böyük qardaş alardı, istifadə eləyərdi, sonra balaca qardaş geyinərdi. Sağ ol. Ayaqqabını böyük qardaş alardı, istifadə eləyərdi, sonra verərdi balaca qardaş. Sağ ol. Arvadı birinci böyük qardaş alardı. Ay kişi, ay kişi, sən nə deməksin? Ağzının danışığın verilişdə ye, bu qədər adam baxır bizə, ayıb olsun. Mən nə ağzına danışığımı dedim. Aha, xanlar... Böyük qardaş birinci alırdı, sonra balaca qardaş alırdı da. Nə olub? Aha. Nə olub? Yəkə kişi sənə danışır. Bunu burada kim ekspert, kim otuzdurub? Bunun özünə ekspert lazımdır, ayıb olsun. Danışığını da bilirsin. Yenə xanlar bəyə söz atıldı. Bir dəqiqə, o bir dənə üzr istəyirəm sizdən. Bəli. Mən deyirəm, o xanımdır, dayanmadan elə yağdırır. Mən də deməsəm, yəni ürəyim partiyar da, yəni o deyir, danışanın qabağına çıxmasın, sonra deyəcək, evdə işim yox. Onun üçün nə? Ayıbdır, özümə hörmət elə. Sən mənim qabağıma çıxıb neyinəyəcəksən? Cavab ver görümdə, bax, neyinəyəcəksən? Bu qədər cəmaat baxır bizə, mənim qabağımda neyinəyəcəksən? Bir, mənim şalvarım alıb, indi onu danışaq da. Yə
erkek kişidir, utanmıra ayıbdır, ayıbdır. Ona gelmişsin, ay görme hanım. Art olmasın, çok oturamıyorum, ben muncuk koymur. Kesmasan tanışın gelin, tanışın da abi. Kardeş, sen güzel geldin. Hiç yakışı olmadı. Özünüze hürmet edin daha. Hiç yakışı olmadı, hiç yakışı olmadı. Xahiş edirəm, bu iki ekspert bu kardeşleri barıştırmaqdansa siz birbirinizle dalaşırsınız. Laf belə, laf dərini geçsən, yani bize göre dalaşmayın. Sən, mən lazım olar size göre, mən bu muncuklu şalvarı giyərəm. Bir dəqiqə. Ekspert kimi biz burada fikir bildirməyə gəlmişik. Bu ekspert imkan vermir, mən ağzımı açım. Belə şey olar, ayıb olsun bu ekspert. Birinci ayıb sənin için olsun. Sənin için olsun. Sənin için olsun. Sən. Biri sənlə, qoyum, olar mı ona sözümü deyim? Buyurun xanlar bəy, sizi eşidirik, buyurun. Hayır, kameralar çəkir məni. Kameralar məni çəkir. Kameralar sizi çəkir, buyurun. Bu adam bir gram özünə hörmət qoymur, başa düşürüm. Hörmət qoyun bizə. İşlə. Ahlaksın! Sen özünsün! Ayıp olsun sana! Sen ayıp olsun! Sen bir kadınla danışırsan bilirsin! Kadınla danışırsan, ya bilirsin, kişiyle danışmadan bilirsin, gördüm kadınla danışırsan! Sen benim üstüme su atırsan! Senin üstüne su atıram! Seni öyle istedarım ömür boyu nemişliği çekersen! Nemişliği! Hiç sen öyle yenmez ama! Terbiyesiz! Karbak hanım, lazım dön, karbak hanım! Kişi! Ay bu... Siz Allah lazım görgen. Eynine şalvar alabilmir, gelip beni kucaklıyor. Ayıptı, ayıptı. Da doğru ay, ben bu şalvarı giymirem, da görmeyeyim birisi. Giymirem, soğunayım bu şalvarı. Hayş edirem, hayş edirem. Ayıptı, biz efirde, stüdyoda, bizi tamaşaçılar izleyir. Ya siz... ayıptı, ayıptı. Sen bezini de atırsan o düzene de ayıptı, ayıptı. Ayıp olsun. Özün kızıştırırsan da ayıptı. Siz burada mene hürmetsizliği eliyirsiniz. Hayş edirem, ayıptı. Mənə hürmətsiz deyilirsiniz. Tərbiyəsiz. Mən bir söz demək istəyirəm. Xahiş edirəm. Bir-birini torpaq üstündə baltalayan qardaşlar qalıb bir qırağda. Siz burada gəlib şalvar söhbət edirsiniz. Xahiş edirəm, tərk edin studiyanı. Çıxın bayra. Çıxın bayra. Demədin dərdim var deyə. Mənim dərdim şalvar dərdim daha. Bayra çıxın. Oturmuşduq da Gülçimi. Hey, gəl baxarım. İmkan vermədi sana Gülçimi. Oturmuşduq da. Xahiş edirəm, çıxın. Çıxın, tərk edin studiyanızı. Mən də xoşdur öyle, dan görüm. Mən, Qəribə xanım, xanlar bəy, xahiş edirəm, bir dəqiqə. Mən sözümü dedim, xahiş edirəm, mən artıq çıxışma. Mən çox özür istəyirəm, bir dəqiqə. Bu studiyada bir-birini sulamaq nədir? Ayıb deyil siz üçün. Nədir bu, su çərşənbəsidir bura? Nə, su aydınlığı, nə oldu ki burada, nə oldu ki burada? Nəysə, bu qədər də lazım deyildi, laf bu həddə lazım deyildi. Demək, mən indi studiyamıza... Böyüksüzlükdən əziyyət çəkən iki eltini dəvət etmək istəyirəm. Buyursunlar, eltilər. Buyurun studiyamıza. Əcəb eləyirəm, saçımı yoluram. Mən sənə başa salacağım. Boş gəlmişsiniz. Ayıb deyir, ayıb deyir. Fikir ver, fikir. Aha. Xoş gəlmişsiniz bizim studiyamıza. Mən bilən siz... dəfələrlə bir-birinizi saçlamaq istəmişsiniz. Sadəcə qonşular divardan dırmaşıblar, yəni əllərində telefon zad belə, hə? Salam mələkim, Lalazar xanım. Əleykümə salam. Baxın, mən Lalazar xanım uzatmayacağım söhbəti. Mən qaynanamla qaynatamla bir yerdə yaşayıram. Bax, bu gəlin bizə qonaq gəlir. Mən bir dəfə görmədim ki, o əl-üzyanın içindəki qab-qacağı buya. Elə bir ki, restorana gəlib, mən qabuyanam. Bax, bax bu. Ay, Lalazar xanım, mən bunlara qonaq getmişəm, mən qab yumağa getməmişəm. Ay, qız, mən qonağam, qab yuyan deyiləm. Bəs yaxşı, mən sizə qonaq gələndə niyə qab yuyan oluram? Hə? Dizim qatlanmır, sizdə? Ay, Lalazar xanım, siz bir baxın bu dırnaqlara. Görün mən bu dırnaqlarla necə qab yuyum axı. Vay, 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 vay. Lalazar xanım, Lalazar xanım, bəs bundan bir soruşan lazımdır. Sən o cücüplovu əllərinlə necə yirsən həmən o dırnaqlarınla? Mənim dırnaqlarıma baxın, qabar çalıb qab yumaqdan. Sənin dırnaqların qab yumaqdan qabar çalmayıb. Sənin dırnaqların mənim başımı yompalamaqdan qabar çalıb. Buna bax, buna bax. Bu yan xaraşok gör, neyinib dırnaqlarımı? Ay qız, nəsə yadından çıxıb ha elədiklərinə. Lalazar xanım, mənim saçlarım buradan idi. Bax, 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 burada çox uzun saçlarım vardı. Hər dəfə bizə gələndə hələ atır başımı yompalayır qoyraq. Əcəb eləyir. Hələ atır başımı yompalayır, başımı yompalamayır da başımda tük qalmıyor. Ben nağara çala qadına oxşuyuram. Vay, vay, vay. Yanıram əlindən ona görə. Ay qız, yalandan burada ağlayıb sıtqama. Ayıbdır, ayıbdır. Nə oyun oynayırsan, artisti eləyirsən.
Harda yazılıb, hansı qanunda yazılıb ki, qaynanayla bir yerdə yaşayan gəlin qaynanaya, qaynataya qulluq eləməlidir. Sən də gəlinsən. Dilinə qurban. Saç kağızında yazılıb, getməlisən, sən də o qabı yumalısan. Ayıb deyə gəlinlər otururlar burada, ağlayırlar artist artist. Lalazar xanım. Bəli, bəli xanlar bəy, buyurun. Bu qarıba xanım yenə başlayıb boş-boş danışmağa. Kim boş-boş danışır? Mən, siz boş-boş danışır, qoy mən deyim. Birincisi, mən bu məsələyə qarşıyam. Yəni, qonaq gəlib özünü qonaq kimi hiss eləməlidir. Qonağın yeri qonaq otağıdır. Bəli. Durub qonağın mətbəxtdə nə işi var? Ha? Nə mətbəxtdə nə? İndi Qarıba xanım boş-boş danışır, yəni danışmaq hava idi, şey danışır. Amma elə deyil. Qonaq olanda nə olar, hə? Bax, Qətərdə Yaponlar qonaq idi, düzdür? Futbola baxa-baxa yedilər, içdilər, axırda yığışdırıb getdilər. Yaponla əski insan ayıbala. Ha, xanlar bəy. Mənə bax, Qarıba xanım. Xanlar bəy. Sizin deyəsən, üstünüz qurudu. Xahiş eləm də, bura siz sulanmağa gəlmirsiniz, mən də sizi sulamağa halım yoxdur. Ona görə gəl bir-birimizə hörmət eləyək. Yekə kişisən qadınla danışmağı öyrən bilincə, gəlib qadınla... oturub burada ona buna ağıl verir. Özündə bir qram qabiliyyət yoxdur. Xanlar bəy, xanlar bəy. Mənə ağıl örgətmə, eşitsən məni. Mən olar bir gəlmə söz deyim. Xanlar bəy, Qəribə xanım sizə elə bir söz dedi ki, mən sizin yerinizdə olsaydım, efiri tərk edərdim. Efiri mən niyə tərk edirim? Efir gəzənlər tərk eləsin də. Mən niyə tərk edirim? Mənəm efir gəzən. Sözü mənə atırsan, mən efir gəzmirəm. Hansı efir çağırır, orada gedirəm. Harada xoşum gəlmir, oradan durub çıxıb gedirəm. Hara çağırda gedirəm. Məni heç kim qovmur, bildin? Özümə hörmət elə. Qabağındakı qadındır. Ayıb olsun. Mən özümə hörmət elə. Əxlaqsız. Nə dedi o? Əxlaqsız, ha? Dilinə qurban olursan. Nə dedi o? Əxlaqsız. Mənə bir dənə üzr istəyirəm, kameralar çəkir. Bir dəyə mən görürüm, bir dəyə. Bəli. İki kişi deyə utanmır, boyuna, yaşına, başına bax, utanmır, gəlib burada gör, neyin irək, qadınla danışır. Mən bir dənə üzr istəyirəm. Bəli. Bir dənə üzr istəyirəm. Bütün kameralar çəkir məni. Mənə biz əxlaqsız. Bütün kameralar. Mənə üstümü istadırsan sən. Mənə dedin əxlaqsız. Mənə üstümü istadırsan. Sən üstümü istadıram. Səni elə istadaram ki, ömür boyu üstümü mamır basar, bildin? Oy, siz neymişsiniz? Canlı efirdəyik, bu nədir? Xanlar bəy. Xayiş edirəm, bu nədir? Yerdən bir işə bəcə, amma bu vermədim. Yer aldın, ha sən. Əxlaqsız. Mən zəlməm gözümdən vursan sən. Ayıbdır, ayıbdır. Siz neynirsiniz, ay millət? Utanmır, yetəyəm. Onda bir nəfər çağırmışam. Siz neynirsiniz? Qarıba xanım, lazım deyək, qarıba xanım. Dayanmadım, qarıba xanım. Çağır, lazım. Ay, bala, gələk, mən şalvar al. Vay, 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 vay. Ayıbdır. Qarıba xanım. Nədir bu? Yufka! Sizə görə getdim, özlə şalvar aldım, qarıba xanım. Mən indi sənin şalvarını istədim, sən də bax. Abdaq, atan, gəl. Hadi, yəni, mən vuru, yəni. Abdaq, atan, gəl. Sən bir də belə qal. Abdaq, abdaq, ha! Ay, ne edirsiniz? Abdaq, qaç. Qaç. Canlısınız, siz ne edirsiniz axı, bizi... Ay, bala. Aylar bəy, Qəribə xanım, siz ne edirsiniz? Bizi izli, ayıbdır. Ayıbdır, olmaz axı belə. Yaşar bak sana. Əxlaq, xanlar bəy. Məni su ilə qorxuzur. Ayıb deyi. Ayıbdır. Ayıb olsundur. Ayıb olsundur. Başa düşdünüz? Utanmır o bir dənə arvad. Gör mən nədir əxlaqsız. Utanmırsan, hə? Tərbiyəsiz. Oy. Adını da Bəkir qoyub. Nərdən çıxdı sən Bəkir? Sən niyə ekspert olursan? Sənin özünə ekspert lazımdır. Utanmır. Bunun danışığına bax. Xəcalət çəkmir. Gəlib burada. Bunlar səndən kömək gözləməyə, imdad gözləməyə gəlib. Uduzmusan ona görə yandırır səni. Uduzmusan. Mən uduzmusan. Sən uduzmusan. Ona görə yandırır bunu. Sən uduzmusan. Mən uduzmamışam. Mən heç vaxt uduzmuram. Mən uduzuram. Mən heç vaxt. Lalazar xanım, icazə verin mən pistoletimi suyla doldururam. Sən
uşağın başına bir dənə oynasaram. Sən beləmsin, bir dənə kameralara təkir məni. Deyəsən birinci dəfə sular. Bir dənə insan cavab verəcəm. Mən bu sözlərə dözməzdim. Quru sərərəm, səni yaşayıb quru sərərəm mən. Açığım, mən bu sözlərə dözməzdim. Bütün kameralar çəksin. Həni sərər. Hələ gəlmir. Əzizim, gör səni hara gətirmişəm. Quiksin məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ələ getirmək üçün bütün cəhizləri Quiksdən seçəcəksən. Ev hələ hazırdır, sən neyləmək istəyirsən? Quiksin sidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Yox, mən belə başa düşürəm ki, bir qız bütün cəhizləri Quiksdən seçirsə, onun evdə qalmaq şansı yoxdur. Əlbəttə. Bu arada 29-u toyumuzdur. Kostyumunu geyin, gəl. Nə? 29 ay qız, kostyum hazır. Bu çikodur. Sağ ol. Yoruldum, mən öldüm. Yoruldun? Hə. Daha yorulma söhbəti qutardı. Görüş açısından almışam. Nə almışsan? Selipi bezləri. Bundan sonra... Qırmızı ışıq yandı. Aa, nə yaxşı. Axırı ki, canım qutardı, rahatladım. Gedim bunu geyindirim uşağa. Bunun nə müsafətkələri də var? Kimdə müsafətkəsi bilirsən nədir? Mənə bax, uşaq yatdı. Biz də gedək, rahat yataq. Hara gəlsin? Uşaq sənin yerində yatıb. Gənə də divan. İnteresin adam səni. Arvat, buraca. Mənə bax, Olivia zeytinyağı. Deyirəm, birdən tərkibində konservant zad olar. Konservat nədir? Deyirəm, tərkibində heç bir qatqı yoxdur. Teyxa zeytun yağıdır. Yaxşı, bunu tapıb gətirmirsən, bişirdim, qutardı, sonra bunu haradan alacaq? Mənə bax, ayrı bax, ölkəmizin bütün iri marketlərində var. Özə ki, ürək damar sisteminin, mədə bağırsaq sisteminin dərmanıdır. Papıçka, bu çumda olan qızıllar heç alverçilərdə yoxdur. Mən hələ burdan ucuz yer tanımıram. Sən canım? Nə qəşəndir. Tutdum ha sizi, nə qarşısasınız? Ya ha, bəh, mənə deyirsiniz ailə söz. Ailə qızılı iki kalla ha. Ha, qardaş, sənin işin gün yoxdur, ancaq bizi güdürsəniz. Ha, yox ha, işim olsa, sizi deyə güdürəm, mən. Ha, işin yoxdur, gör nədir. Ələndə biraz pulun var. Bəlk. Siyo, 5-5-də pulun var da, qızı zat, gətir, sat qardaş. Həm başın qayısın, həm də qardaş pul qazanlar. Buranın rahat parkovkası var, hər mərtəbə lif var, çox rahat bir yer. Açıq mən də gəlib gedirdim, qardaş Mən buna bacı deyə bilərəm, eləmi? Ay qardaş, mən sənə qardaş deyirəm, sənə mənə bacı deyə. Baş sponsorumuz 878 bizim yük daşıma və evakuasiya xidmətidir. Həm evlərinizin və ofislərinizin daşınması, həm də avtomobilinizin evakuasiya olunması üçün sərfəli qiymətlərlə sizə peşəkar xidmət göstərən ən yaxın dostdur. 878 yığmağınız kifayətdir ki, evakuator xidməti cibinizə uyğun qiymətlərlə anında yanınızda olacaq. Etibarınız hədəfimizdir. Əlaqə nömrəsi 878. Xüsusi sponsorumuz Darenka Şiniyyat məhsullarıdır. Darenka yüksək keyfiyyətli xam maldan və aparıcı İtalyan texnologiyası ilə istehsal olunmuş şiniyyat məhsullarıdır. Hər zövqdə və hər yaş qrupuna uyğun yumuşaq, unudulmaz dadları ilə vafli və konfet çəşidləri həmçinin məhsul qrupuna yeni daxil olmuş, tərkibində təbii süd olan şəkərli peçeniyaları süfrənizin hər zaman bəzəyi olacaqdır. Darenka, unuda bilməyəcəyimiz bir bad. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Xüsusi sponsorumuz Olivia Zeytun Yağlarıdır. Azərbaycanımızın ən böyük zeytun bağlarına sahib olan Grand Agro MMC şirkəti Olivia zeytun yağının istehsalçısıdır. Olivia zeytun yağı İtalyan, İspan, Fransız zeytun sortlarından hazırlanır. Dəri, ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır.
Olivia, sağlam həyata başla. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Sponsorumuz Şəxsi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəxsi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəxsi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəxsi, illərin təcrübəsi. Axşamınız xeyir olsun, Komedi Xananın dəyərli izləyiciləri və bizi canlı-canlı izləməyə gələn bəylər və xanımlar. Hər birinizi xoş gördük. Bugün də bir-birindən maraqlı səhnələrlə gəlmişik sizin görüşünüzə. Elə çox uzatmadan istəyirəm keçid alay ilk səhnəmizə. İlk səhnəmizin adı isə belədir. Yaşın nə fərqi var ki? Gəlin birlikdə izləyək. Gəl, ürəyim, gəl. Gəlirəm də, yox, yox. Gəl. Analizlərimizi verdik. İndi görə cavablarımız nə çıxacaq. Deyirəm, bir dənə qar yağmır bu, mikroblar ölsün. Hər yan xəstəlikdir. Səni istəməyənlər ölsün, sən nəşə ölürsən? Mən bununla necə dartacam ağına? Adam? Şey deyirəm, ürəyim, bu, qar yaxsın deyirəm, qar. Bu Şamaxıda zaten qar yağır, amma Bakıya yağmır da deyirəm, qar yaxsın, mikroblar ölsün. Kim ölür be, kim ölür? Heç kim ölməyib, sənin qulağın ölüb. Deyirəm, yəni, sulu qardan zaddan yağardı da, sulu qar yağardı, mikroflar ölərdi. Haa, pöstəcə. Mənim elə həmşə canım sulu olub da. Pöstəyim, aşkım. Sənin canında su var, sənin sulu bir dənə ciyarındır. Acab. Onun da içi doludur su ilə. Can, can, ay can, get, həkimə getdi. Sən bir dəmdə, sən özür çağırlaqladın mı? Köməkliyə lazımdır. Salam eləkimə, doktor. Eləkimə, salam. Analiz vermişik, cavablarını gözləyirik. Nə vaxt çıxacaq belə? Siz analiz vermişsiniz? Deyirəm, analiz vermişim. Gəlmişim sizinlə mırtlaşmağa. Analiz vermiş, bəli, hə. Çox gözəl. Analiz vermişsiniz, ola bilər 5-10 dəqiqəyə cavablar çıxsın. Cavablar çıxana qədər qarşı tərəfdə bufet var. Keçib orada çay içə bilərsiniz. Yox, oldu, onda... Yox, keçək o tərəfə çay içək bir dənə, bir... Keçək çay içək, birazdan çıxacaq cavab. Yox, mən çayı keçə bilmərəm. Su da soyuqdur, hara keçirəm? Çeynəmə də, içməsə burada mən deyə bilim. Çay keçmirik, çay keçmirik, çay içəcəyik, çay! Mən də deyirəm də, su soyuqdur, mən keçə bilmərəm də. Bəlkə sən məni qıcağında keçir desən. Özəyim. Keçər dəfə qıcağında keçir kim desən, onurğun çıxdı, elə. Çay içmir, çay içmir. İçmir, burada gözləyirik, deyir içmirəm sən. Halal olsun sizə. Sizə halal olsun. Mən sizin kimi gəncləri görəndə daha da həyatı yaşamaq həvəsim artır. Görün, bəşəriyyət necə övladlar yetişdirib. Siz ki, ananın qayğısına belə sarılığında qalırsınız. Mən sizin əllərinizə öpərdim şəxsən. Bir böyük olsam da mən bunu halal olsun sizə. Anamdır. Nərənizdir o? Nərənizdir ya da ki, birbirinizdir. Yox, ay. Ay qardaş, nə olub? Böcəyim. Aşkım. Nəyindir? Yoldaşımdır, burada olamadım. Həyat yoldaşım. Qərar ver, qardaş, böcəyindir. Həyat nəyindir sənin? Konkret bir söz deyil. Aşkımdır, da, həyat yoldaşımdır, qardaş. Həyat yoldaşımdır. Aha. Sizin gözlərinizdə də desin problem var. Deyirəm, gəlmişkən, siz gözlərinizdə biz yoxlatdıraq. Desə, gözləriniz bulanıq görür sizin, səhv etmirəmsə.
Bir dəqiqə görəyim. Doktor, mənim gözüm bulanıq görmür. Mənim gözüm uzağı görür yaxşı. Heç namaz. Həkim, nə varsa düzün mənə dünən al, gizlətmə məndən. Mən bilim, qoy evləri, maşınları keçirdim böcəyimin adına. Bilim, ha. Bıraxmın. 12 il meydustu boş-boşuna okumuşam ben. 12 bağırsam. Yok. 12 bağırmakta. Sen onu 12 bağır. Sen ne evvelasında onu 12 bağırsak. 12 bağırsa dilini 12 il okumuşam değil. 12 il okumuşam. Nuhal ne gülü? Sıra Bağdası böyle bir araba da alsaydım şimdi gör haralardaydım. Neyse. Siz indi cavabla gəlsiniz. Oldu. Ürəm, sən heç narahat olma. Doktor nə desə də, nə çıxsə də, sən qoz kimisən. Qoz yox. Həkim dedi ki, qoz mənə laxtalanma verir. Laxtalandırır məni. Ay, atınam, mən bunları necə dartacağım? Qoz, yəni, qoz olmasın, turp kimi olsun, turp. Turp laf betər, məni işət alma. Ha, doğrudan sənə turp olmazaq. Gəl, Arvaq, gəl görək, başımıza nə iş gəlir, gəl. Bizimkilər döyür bu. Bu antik var bizimkinə oxşur, ha. Papa, mama, siz burada neyirsiniz? Oynayaq. Maçı oynayaq. Siz niyə gəlmişsiniz bura? Nə xəbərdir o? Düşdü. Antik vardı ya. Bu 1 milyonu aldığım bu da. Ay oğul, sən mənə nəyisə, nə düşmüşsən bu yaşlı arabanın dalıca, ay oğul, hə? Sən demədim, alın bunu haradan almışsan, apar qayta yeri, hə? Sən dərs olmadı, hə? Toyvuzda, toy günü. Bunu ləmpəyən başda fırada bilmədi, birinci kruqda ürəyə bulandı bunu. Nə düşmüşsən bunu dalıca, hə? Ay, cəmat bizə güllü, ay oğul, sən cavan oğlansan, yaşlı arabanın nazı düşmüşsən, nə istəyirsən sən, hə? Nə istəyirsən? Bir dəqiqə, mən... Ürəyim, bir dəqiqə, sən gəl buna. Sən gəl buna. Qoç. Yox, sən gəl buna. Orada? Yox. Sən otur. Sən otur. Yavaş. Ay, gündüzə bax. Bax, heç bir iki ay dövrə alət qurmuşsunuz. Qalmışsınız bu xəstəxanaların düzündə. Ya, qulaq at. Sənə mən demişdim. Sənə demişdim, yox, sənin əlində qalacaq. Ay, ata, gəl. Sən əlində qaldı. İmkan vermirsən. Mən sözümü deyim. Ay, ata, gəlmişəm bu xəstəxanaya. Həyat yoldaşımla yoxlatdırırıq da, mən hər şeyin valideynim üçün pərdəni yazmış sizdən. Nə yoxlatdırırıq? Yoxlatdırırıq ki, görək nə problemimiz var. Şeydə, ha? Nə şeydə, ha? Nə? Dünyaya uşaq yetirmək istəyirik. Ay, bala, bunun nə problemi olacaq? Bunun bütün daxili orqanları quruyub. Quraq torpaqda nəsə düzərəm. İmkan verin, dayata, mən dünyaya uşaq yetirmək istəyirəm. Başa düşdüm də, sən, arvad, bu dünyadan gedən vaxtıdır. O dünyaya necə uşaq gətirsin? Özü yoldadır o, gedir. Ata, bir də mənə qulağa sağ, ata, bir də mənə qulağa sağdan. Bir də sən mənə qulağa sağdan. Böcəyim, aşkım. Aşkım, sən orada kiminlə telefondan danışırsan? Radiyo qulağa sıram. Sən, belə gəlin olar, belə gəlin olar. Ata, o evə girəndə hamı ayağa durur, Nə düşmüşsən mənim üstümə? Gəlmişəm, heç bir problemi yoxdur, biraz qanı azdır. Biraz qanı azdır, hə? Qan az olacaq da, Mercedes-Mercedes-dir, 100 mindən sonra başlayır yağ qiyməyə. Motorist deyək, ona biraz yağ əlavə elə. Özüm ölüm, mən sənə deyim, bunun bəlkə də 2 dəfə probeqini çəkiblər. Məsəl sözüm, qan çözəkdir. Sənə dərs olmadım, arvad, getdi o günlərim, hara getdi? Tibbi sığortaya var, gördün? Hamımızı sığortadan ondan başa. Dedilər, o birbaşa bir riskdir. Bala, bir budu, bir Prius sığorta götürmür. Dərs olmur, dərs. Toy günü, toy günü. İki qaşıq tort yemişdi, şəkər düşmürdü. Toy qara gəlmişdi. Dərs olmur mura. Aşkım? Aşkım, bu Raziyə kimdir sən onunla telefonla danışırsan? Ay, sən nasıl telefonla danış... Mürəmi... Demədi. Atam, anam gəlib buradadır, atam, anam. Qaynatan, qaynana. Atam, anam.
Tut, mənim əlimdə tut. Yaxşı ki, ayrı yaşıyor. Mən gezəm bundan yüzə gəlsəm, qorxaram. Ay. Of. Salam, qaynana. Necəsən? Sən neynirsən, öyrəyim. Atandır, qaynatadır. Qaynana budur. Salam, qaynata. Qaynanadır bu. Günümə. Arma. Şalvar ısıracağım bu dakika. O deyir ki, elə gəlinləri var ki, qaynananı qaynatan görməyə gözü yoxdur. Ay, bizimkin həqiqədən gözü yoxdur. Ay oğul. Ay, bu indidən bizi səhv salır. Ay, bura gəl. Elə yapışıb ki, elə yapışıb. Ha, bunu buraxma boş. Asqın. Ay, ona bir dənə çöp vur, yansın da bir dənə. Ay, bunun gözü seçmir. Girərsiz bir dənə torpağın içinə, eşdirsən. Çıxar sənin qolundan, kimin qoluna gəldi, çıxır gələsin, xəbərin var sənin. Ayət əb, niyə mən bu həyatımı məhv verirsiniz? Qoy, mən seçmişəm bu adamı. Qoy, xoşbəxt olum da. Xoşbəxt ol. Xoşbəxt ol. Hə? Sən də qıtarda yapmışsan, kim ölüb? Sən bir dən yaxşı xəbər eşidəmirsən. Gəl. Həbirim, dedin ölüb də. Doktor gəlsin, gələn. Otururum yenə. Aşkın, məhkə qucağı varmasan məni. Abi, biz deyəndə qucağı varmı sənə? Ha, onu nə qınırsan? Onu nə qınırsan? O toy günü gül atanda qolu çıxan adamdır. O nə qınırsan? Nə qınırsan? Mənə bax, bəlkə biz burdan çıxandan sonra gedəcə orata qutab yeməyə. Əla olar. Bilir, qarından zəifə mən anladım. Mənə bax, ay gəlin nənə. Nənə gəlin. Nə demiş bilmir. Nə bilim, nə deyirsən? Ay gəlin, bizim başımızı bu qutab nazarından anladım, eşdirsən? Aycan. Sənə açıq deyirəm, bizə nəvə lazımdır, girmə o yükün altına. Nəvə lazımdır. Dəvə olmasın, göyərti qutabı yiyin. Ya nə olar? Ay, can. Nəvə? Maç. Nəvədir, nəvə. Gəvə qurbandı sizə. Baxsı. Ay, mənim əziyyətim. Oğul böyüdü. Getdi elə bir yerə ucaq aldı ki. Samir, işə xəstəxanalıq oldunuz. Hə? Gördün, iki ay çəkmədi. Mənim ahımı aldın, nişanımı qaytardın, özümüz xəstəxanalıq olduz. Ay qızım, bunun xəstəxanalıq olmaq üçün ah lazımdır ki, bunun elə bir ayağı buradadır. Samir, məni buna dəyişdin, bu kaftana dəyişdin məni. Mənə bax qızım, nə deyirsən düz deyirsən. Rahat soy, dədəsini soy. Soy. Dədəsini soy, ya dədəsini soy. Qıtarın da, bura qıtarın da, nə deyir, bu nə deyir? Mənə rəftar nə deyir, rəftar eləyir. Başqa söhbət elə də, ola girm olan söhbətinə. Samir. Sənlə qıtardıq, sən alıb neyini əzidim, açıq da, sən alacaqdın, bak, qızır qısayacaqdın. Sonra deyəcəm, dostlarımın, arvatlarımın maşını var, mənim mançın maşını al. Yür kimi yaşayırıq da. Vay, Samir. Məni bütün el aləm sənlə bilirdi, sənlə tanıyırdı. Adım sənlə çıxmışdı. İndi məni bu pullu kaftara dəyişdin, hə? Başqa söhbət eləmədə. Səndən sonra mənim bir dən adam qapımı döymürəm. Mən nə eləyim? Mənə bax, qızım. Qızım, əsəbləşmə, qızım. Gəl bəra. Heç özü də, qanı da qaratma, eşdirsən? Onu mənə tapışır. Deyirlər, bu il qış sərt olacaq, eşdirsən? Yüngül var, soyuğa o gedəsədə, başa düşdür. Pəncərəni balkona açıq qoyacam, bir gecə aparacam onu. Sən hələ oğlumdan əl çəkmə. Gəlin belə olar da, gəlin belə olar. Gəlinin dişi üstündə olar da, bizimki stəkandalı dişi. Stəkandalı dişi. Gəlin, sizi... Doktor. Analizin cavabları çıxdı. Bir dənə xayiş edəm, zəhmət olmasa deyərdiniz ki, yoldaşımda çox böyük problemlər yoxdur. Sizi təbrik edirəm. Aşkın, darıxdım. Darıxdım. Bir dənə zəhmət olmasa, yoldaşımda nə problemlər var? Sizi təbrik edirəm, yoldaşınızda heç bir problem yoxdur. Hər şey qaydasındadır, problem sizdən. Məndə? Bəli, sizdə, özdə, sizdə, yəni sadalasam bitməz, o qədər problem var ki, asma, zob, inaq, nəfəs çatışmamazlığı, ürək çatışmamazlığı, bir də şəxsiyyət çatışmamazlığı. Sən deməksən ki,
854 düzür. Yani məndə problem var, onda problem yoxdur. Bəli, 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 sizdə problem var. O xanım saat kimi işləyir. Yəni bütün onun əhval-ruhiyyəsi. Mənim saatım yatıb. Əqrəblər geri qalır arada, belə deyək. Nətər olur bu? Bunu da ki, normaldir axı, nətər olur bu? Narahat olmayın, siz bir iki kuş gəlib malicə alarsınız, yəqin ki düzələr. Amma yəni problem sizdədir. Heç nə onda. Aşkım. Gedə onda mən ödəniş edeyim, sağ gedə evdə danışarıq. Nə ödəniş? Nə ödəniş? Ödəniş lazım deyil, bura mənim klinikamdır. Nəyini sən ödənişi? Darıxdım aşkım. Canım, qoy başı bu sinema. Çəkil, çəkil. Vay, vay. Bunun xəstəxanası var. Sən bunu çətin atasan. Buna bax. Ağzına gələn də açmıyor orada. Bak, çox yanda. Cəmatın yerində söz söhbət salırsan. Dediyin nə bu burada, ha? Ürəyim, sənlə küsəcəm. Sən cansın, səndən bərk küsəcəm. Yox. Nəsin? Bizim belə bir şeylərimiz var. Görəndə istəyirsən mənə gedir, klinikamıza gedirik. Bir dinəndə axşamlar otur, bir dərd təkəndə nəyimiz var, nəyimiz yox, mən də bilim də. Yaddaş qoymuşam məndə. Yadımdan çıxır deyim sənə. Maçı. Adamın belə gəlini olar da. Yox, ata. Bəlkə ayrılım. Bəlkə ayrılım. Yox. Bayaqdan deyirdiniz ki, istəmirik. Qoy ayrıla. Yox. Dur. Arvadın yanında özü döydün, ha? Bu klinikanın dərmanların od qiyməti olan vaxtıdır, eşitsən? Ağırlı ol, get, eşitsən? Baba, əvvəldən demirdiniz, mənim yaxşıdır, qocadır. Bura bax. Gör nə gözəldir, yəni. Gözləri necədir, gözləri? Bax. Əsas odur, mən onu görürəm. Mənim gəlinimin taliyyə ilə oynama. Boşanarsan, eləyirsən, bu yaşdan sonra onun üzünə kim baxacaq? Hə, kim baxacaq, hə? Gəlin belə olar da, jiletdən belə toxuyub, hə, mənim üçün? Baxma ki, boşqabı gələndə alt dəfiyyəsindir, amma gəlin belə olar. Şəklin göndərirəm gəlinimin, arvad, şəklin göndərirəm. Deyirlər, gəlin ocağa gəlir. Eynən sən, sənə oxşayır, hə? Yedən, amma bir dənə şərtlə, bax, bu axşam mənə nəyimiz var, nəyimiz var, deməsin. Bax, küsəcəm, gəlməzim evə. Yavaş, öyrənərsən, bala, nələri var, öyrən, bir-bir öyrən. Para gedirik, gedirik, para lazımdır, gedirik. Harvad. Bal istəyirsən, bal verirəm. Harvad, eşitsən, bəlkə bizim nəvəmiz olmadı, eşitsən. Amma. Havai müalicəmiz var. Gedək yoxlaq. Gedək, çək hava bax. Səndə problemlər görürəm mən, gedək. Bacı, salam mələyküm. 878 yük daşıma və evakuasiya xidməti qulluğunuzdadır. Peşəkar komandamızdan gəlirik, 5 dərəcə paket edirik, tam təhlükəsiz aparıb çatdırırıq, təhvil veririk özünüzə. Mənə bax, bacı, maşınla yolda qalsan, cənəm bu gələk maşını da aparaq da. Bizim qiymətlər sizin cibrizə uyğundur. Bilirəm də, bilirəm. Elə ona görə sizə müraciət eləmiş. Hə? Ha, burada, amına bax, həyət. Bizonsuz futbola baxırsan. Ha, soyuqda bizon olar. Ha, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, bu ləf daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Boğazım quridi. Bilin də özüm. Bəh, bəh, bəh. Biz ondan içdim, əhvalım düzəldi. Gedin! Harada qaldı ya bizim bu ələkdaş? 20 dəqiqədən sonra biz kosmosa uçmalıyıq. Ay. Ay. Ay.
Çok... Harada kalmışsan? Gel çok, çık da. Çok çok özür istiyorum. İnanın, ben de. İnanın ki bankdan bırakmadılar. Dediler ki bu boyda borcu harcı koyup harcayacaksın ha. Vay. Ha dedi ki borcu ödememiş sen gidem varsa. Dört parça gittin ayağa kaçmadın ha. Ha dedim ha adamsınız adam balasınız. El çekmediler. Konkret kondular mı? Öyle borcumu ödedim ondan sonra el çektiler. Çok özür istiyorum sizden. Hayır eylem. Bağışlayın. Yaxşı eləyirsiniz. 20 dakikada sizi gözləyirəm. Gedeyim. Gedə bilər. Bu anı yaşayayım. Gəlin. Ay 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 oğlum. Ay oğlum. Gel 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 gel. Gel gel. Ay bala. Ara gel. Bala, hara gələsən sən mama qurba? Bir raketin arxasında suatımda mama qurba. Ay da evdə atdın da dayan. Ha, az, az, darıxma da, darıxma. Raket qalxanda atasan suyu, qalxanda. İndi nəysə? Ha. Ay Rüstəm. Ay Rüstəm. Rüstəm. Az din. Ay hala uçmamışım, hala baksan. Ay Rüstəm. Ha, nədir ha? Orada neçə gün qalasan? Ay, elə danış, elə bir İstanbula gedirəm. Ay, mən bir dənə qoy çalışım, bir dənə çox üzr istəyirəm. Mən çox üzr istəyirəm, ailə ilə sağolaşamadım. Mən, biz neçə gün qalacaq orada, bir dənə kısa konkret. Təxmini bir ay. Bir ay? Bəli. Bir ay buradayım ata. Bir ay. Dincəldin? Bəli, canım. Ay, oğul. Bir ay. Ha. Elə bir qapacaq mənim, git. Ay, oğul, bax. Yenə deyirəm, mən sənə tanıyıram, eşsən. Bəli. Getdin ha, aya çatdın. Bir ay tamam olmamış qayıt gəl. Eşsən. Məni dalınca ona gətirmə. Ata, nara tutma. Bax, sənə deyirəm, 30 gün, 31 oldu ha. Ananı da vuracam qoltuma, dırmaşacam aya. Bax, sənə dedim. Mən sənə tanıyıram, gedərsən, ay oğul, tanımadığın yerdir ki, mən sən ilişərsən, qalarsan, mənim təpəmdə bir dənə göz var ha, mənim başqa oğlum yoxdur. Qayıt gəl. Mən ayda kimə ilişəcəm, ata? Orada şərait var, hara baxsan daş kəsək. Mən orada nağarım, ata. Mən deyirəm, bir ay qayıdacam da. Sən deyirsən onu mənə. Hədə deydim da. Yaş salamat qaldı. Ha, bir dəqiqə deyən görüm. Kamçatkanda elə deyirdin. Burada yaşayış var, yaşayış var. Mən getdim, gördüm. Yaşayış oradadır. Çöldə oynayırsan qartopuğun Nataşa ilə. Üşürsən, gəlsən Kamin Qıranda və Sarbayla. Hədi yaxşı. Öpürəm, salamat qalın. Ay bala. Ağzınıza yaxşı baxın. Ay bala, hara tələsirsən anan qurban, anan gözlərinə, bığına qurban. Ay bala. Sağa qəşək yeməklər qoymuşam anan qurban. Deməli 40 dənə qəşək qızarmış katlet, 5 dənə çorba, 20 dənə qəşək qaynamış yumurta. Ay mən... Az raketin içindən mən soyutma yumurtanı nağarım. Mama qurban. Ayıbdır, xanın xeylağı var. Olmur axı. Pəndə... Ay anan gözlərinə qurban. Gördünüz ki acmısınız. Raketinizi verin buludun bir qırağına. Qəşəkə düşün yeməyinizi yiyin edin. Çayınızı, suyunuzu için sonra yolunuzu davam edin. Dənə. Zarafa narahat olma. İndi ana da narahat ol. İndi yol üstü kafe olmamış olmaz da saxlayıb bir yerə çölə yiyənlər. Ay sağ ol. Mən onu deyirəm də nə? Bulutları kesər kimi qəşəng sağda bığ restoranı var. Hə, düşüm yiyərsiz də. Hə, düşüm orada qəşəng yeməyimizi yiyərik. Narahat ol. Gecikirik artıq. Biz gecikirik. Üzr istəyirəm. Bir dəqiqə deyəndə elə bir mənlə oğul böyütmüşəm. Gecikirik, gecikirik. Mənə bax, ay oğul. Üstündə pul götürmüşəm mi? Mən orada pulu nağarıram, ata. Nətən nağar, nətən nağar. Xayş deyə, alam ona, alam. Nədə o? Alam 1000 dolları. Ay, orada dollar... Dollar işləmir orada. Ha? Dollar işləmir. Ay, bu dollar hər yerdə işləyir, başa qaramı. Qoy cümlə, qoy cümlə pul olsun. Yaxşı, salamat qalın. Ay, Rüstəm. Rüstəm. Ay. Rüstəm, bu da gedir səndən. Kim az? Bu. Az da getməli dana, da... Kaptanın köməkçisi dana idarə edir içəridə. Hər şey tədbir tənzil edir dana. Qırağa dur, sən qırağa dur, qırağa dur. Yaxşı. Sən oradan tez-tez görüntülü yığacam. Görüm nə ağarsız orada. Yaxşı, yığarsan. Anan gözlərinə bax. Hə, yaxşı bax. Hə, yığarsan. Ay bala, anan gözlərinə qurban düz deyirsən. Aya çatan kimi raketiniz otaran kimi yığırsan ananı, anan yarın qalmasın. Yaxşımı mənim balam? Yaxşı, narahat olmayın. Öpürəm hər birinizi. Yığa, yığa. Ay, nə tər bax, onu yola verirəm. Bax sən nə qonubsan mənim. Ay, orada şəbəkəni var, hardan tapın? Nədə şəbəkə? Orada şəbəkə var, hardan tapın? Bax, hardan tapın, mən sizi yığım. Ay, hara geysən, özlərin şəbəkəsi var. İndi aydır, orada sel olmamış olmaz. Oranda özlə seli var. Ay, sel, may, sel, nəcə olacaq? 100%! Nömrəni alıb taxışan telefona, məni danışdırma. Düşən... Məni ora gətmə. Yaxşı, bütün bədən sirkələndir. Məni gətmə. Yaxşı, yaxşı. Düşən kimi gedirik metroya, orada metronun qabağında toşqalar olur. Bu dənə nömrə alıb taxacam, zəng vuracam, görüntülü danışarıq. Yaxşımı, deyir, salamat qalın. Öpürəm hər birinizi. Yuxulayıb zad eləməzsən birdəm orada. Ay,
Ana yıxılasan, qəşək raketi verəcəyiz buludların içində. Ay, sağ ol, buludların üstünün birinə verirsən, qəşəkcənə yuxunu alırsan. Zapravka verəcək, zapravka. Orada da kofi içəcəyik, ondan sonra gedəcəyik. Bala, kofi içmək, sağ qəşək maman qurur. Sağ qəşək kofi də qoymuşam. Kofi də qoymuşam? Kofi qoymuşam, trivadnum. Kofi də qoymuşam, sonra çay da qoymuşam, dəmləmiş çay qoymuşam. Sonra qəşək doğa qoymuşam. Amma mənə bax, doğan soyuq içmə. Sonra qarın ağrısı düşər, tutar səni. Qurutlarsın, ağa verərsən. Ağa verərsən bir buludun üstünə, orada işini gəl. Öyrəşmişsiniz ya, rayona gedəndə çolluğa çolluğa. Gecikirik, vətəndaş. Mənəba, gecikirik. Gəl, özür istəyirəm. Kapitanla danışım mən. Gecələ. Sən canı tapşır, tapşır o sürənə, raketi sürənə. O peçə çox xod verməsin. O gecə vaxtı o peç adamı yatızdır, heç həmin. Peçə xod vermin, oğul. Narahat olun. Gördün, yuxumuz gəlir, bir dənə güncəl var, pəncərəni aşağı eləyirik, yuxumuz qaçır. Şüşən açıq. Nərət olmuyor. Bir yaşlara sağlık. Ay qızım, ay qızım, ana ürəyəm, dözmürəm. O raket sürə gədiyədinən ki, yol boyu telefondan oynamasın, elə düz baxsın. Fikir yoxsuz. Narahat olun, narahat olun, bizim kapitan peşəkardır. Öpsün, başqa sözünüz var. Canay. Deyin, özünüzə yaxşı baxın, salamat qalın, var olun. Sağ olun. Sağ ol, atam. Sənin qadan qalım, sən mənim arxada ayağımsan, sən mənim arxada ayağımsan, gəli bakalım. Yaxşı, sigara çaymışsın, yavaş. Ayağım, o matar peynduru ilə qəşət tadı çörəyədən qoymuşam. Yaxşı yerimsən, öpürəm. Anan göstərinə qoymuşam. Sən nəslində Bakıdan qırağa çıxanılmamış, gör hara geysən sən. Heç də, yaxşı, salamat qalın. Sağ olun, sağ olun. Gəlin, gücük. Bak, bu ay çıxara! Qoy yala da bir şey qalsın. Nədir, natural sok çatdı, nədir? Allah, nə qədər gülür ya, nə qədər gülür. Hamımız zırıldı ki. Nəyə tutursan? Qismət olsan, çıxsan həyatımızdan. Qanadın var! Ötəm deyib güllü ya, yəkün aşağı, yəkün aşağı. Biraz travması var, ona görə yola gələm. O, aya gedəm sana. Hə, gedəm. Aya gedəm, nə, bu xaladeynin üstdən qoyam, abırlıq gətir. Yəni, burada külmər nə var ki? Hayırlı, ötəm deyib güllü ya. Rüstəm, Rüstəm, qonşu düz deyirik. Gələndə o xaladeynin küsünə yapışdırmağa, ozuna çoxlardan gətir. Bacı, quş uçurdursan. Nə? Xam tutursan, alarsan. Ay, gəlinimdir. O qədər belə baxdı, baxdı, əri də gedir yuxarı. Ay, anan qurban, mənə bir qəşək yaylıq gətirib. Oyda yasla deyib ki, oğlan mənə aydan yaylıq gətirib. Ay, mən İstanbula getmirəm, aya gedirəm, da bir imkan verin. Dəndə tütək çatı bu. Gətirəcəm sənə tütək, ona gedirəm əsələ. Yaş, sağ ol, bu böyədə. Ay, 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 gözlə, gözlə, hə, hə, hə. Burda da nənəndir, nənəndir. O... Ağlama, da ağlama. Ala, danış. Ay, o, iki gün burdaya gələ. Danış. Alo! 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 Aca nənə! Alo, bala! Aca! Haradasın ol? Nənə, uçura! Sən kimlərə qoşul bu salay bala? O, mənə də demirə, ben raketdəyəm. Uçacam, uçacam aya, aya! Hə, o aya uçursan? Hə. Görmə deyirəm. Nədir bu qədə mara? Hə, ora çıxacam, hə. Görmə deyirəm, ay bala. Ora çatdın mı aya? Hə. Giraftik, hə. Ma oradan dərmanlar malı gətir. Gəlib səni götürər, hə. Apararam aya, nə istəsən, orada özün alarsan, yaxşı? Ay bala, yox, yox, mən uzaq yol gedəmirəm, rəyim bulanır. Elə alarsan oradan dərmanlar. Ya, yaxşı, yaxşı, alaram. Bir də gör, səsin qırıq gəl. Alo! Ya, alo! Mənim deyilirəm, bunlara. Bəkə hamilə də! Nədən deyib gül, ya, heç nədən? Sən bizi çıratsan gülməkdən. Yaxşı, salamat qalın da, biz gedək. Ay, oğul! Görünədən, orada deyir, ayda torpaq verilə bilir, 5 mərtəbələr tikirir. Görürsən, orada tikir və katılavandan gir. Yaxşı, yaxşı. 200 kvadrat alacam sənə. Bir adam ki, adı termusdur. Mən ona deyim. Sağ olun, sağ olun. Gecikir vətəndə. Yaxşı, salam. Hə, verişim qaldı. Get, götür. Kotletlər hələ istəyir. İstəsən, yolu istəyir. Hə, yaxşı. Salamat qalın. Öpürəm. Xaridə eləmişdəm. Sağ olun.
Sağ ol. Katerina nasıl? Aman gözüne kurbağa. Ehtiyatlı ol, senin metallama götür, ver derler. Ay bacı. He. Sen paraşütle kimse düşürdün sen. Ha, ne derim. Bir de bir ya işte de. Da gel de, samolot geciktik. Vay sen bana. Ayaklarım şişti, tez hele, tez hele. Ah, ne kadar yürü bak, biraz özme gelin. Ne diyecek yani, ne diyecek yani, tez hele. Ne aşık çileşti ya buna. Kosmos, hardan geldi sana ağlına? Benim aklım beledi de, her yerim eleştirir. Kosmos gibi. Sen bir ayda. Avrupa'da azdırım sen de bak be. Canım sen, 1000 doların yarısı mendi de bacı kurban. Gitti. Onlar atar yolda. Az kaçtık astık. Xüsusi sponsorumuz Çiğ Kotumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiğ Kotuna baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Bazı, mənə şirniyyət lazımdır. Nə məsləhət görə bilərsiniz? Buyurun, dadına baxın, Darinka məhsulları. Yüksək keyfiyyətli xammaldan və İtalyan texnologiyası hazırlanan şirniyyət məhsullarıdır. Ruletlər, kekslər, şokoladlar, vaflilər və ən əsası tərkibində süd olan peçenilər sizin süfrənizin bəzəyi olacaq. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən Şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatco Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz Şassi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim sizə sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İZE nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Bu Çiko-dur. Bəli. Onları götürün. Olar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün tükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Aa, elə çiğ qutublarına görə gəlmişdim. Başqa nəyə görə gəlməliydim ki? Sağ ol. Arvat, bura gəl. Buna bax, Olivia zeytinyağı. Deyirəm, birdən tərkibində konservant zad olar. Konservant nədir? Deyirəm, tərkibində heç bir qatqı yoxdur. Teyxa zeytinyağıdır. Yaxşı, bunu kapıb gətirmisən, bişirdim, qutardı, sonra bunu hardan alacaq? Mənə bax, Arvat, ölkəmizin bütün iri marketlərində var. Özəki ürək damar sistemini. Mədə bağırsaq sisteminin dərmanıdır. Yoruldum, mən öldüm. Yoruldun? Hə. Daha yorulma söhbəti qutardı. Görüş açısında almışam. Nə almışam? Selipi bezləri. O ki, islandı, avtomatik olur mavi xət. Onda bilirsən ki, aaa, qırmızı ışıq yandı. Aa, nə yaxşı. Axırı ki, canım qutardı, rahatladım. Gedim bunu geyindirim uşağa. Bunun nə müsafətqələri də var? Kimdə müsafətqəsi bilirsən nədir? Mənə bax, uşaq yatdı, biz də gedək rahat yataq. Xara gəlsin, uşaq sənin yerində yatıb. Gənə də divan. İnteresin adam səni. Komedi Xanadan Paytaxt Salatı adlı ilk solo konsert.